sizin də qeyd etdiyiniz kimi Sərxan da yanımda. Sərxan Mirzəyev bir qədər sonra səhnəyə gələcək. Yəqin ki, Sərxan da yüksək ballar arzusundadır. İnşallah. Mən də tamaşaçıları və gözəl müslər heyətini salamlayıram. Bugün ifa edəcəyim təsnif Şur Muğam dəstgahından Şur Şahnaz təsnif olacaq. Uğrar arzulayırıq sizə Sərxan. Buyurun səhnəyə. Ki göftar eylərəm Ay zövqdən gülləm Onu 100 dəfə təkrar eylərəm Oy rəqib etsin mənə Əfsun cəfa kim hər zaman Bir şikayət Gedib yar ilə göftar eylərəm Aman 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 Yarım aman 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 Yar ilə fürsət tapıb birdəm ki göftar eylərəm Zövqdən gülləyəm Onu 100 dəfə təkrar eylərəm Oy rəqib Oy rəqib etsin mənə Əfsun cəfa kim hər zaman Bir şikayət üçün gedib Yar ilə göftar eylərəm
dəyərli izləyicilərimiz və münsiflər heyətimizin rəyini öyrənmək üçün. Buyurun Vamik müəllim, söz sizdədir. Təşəkkür edirik. Təbrik edirəm Sərxan. Gözəl, rahat oxudun, çox gözəl. Amma mən keçən çıxışda sənə demişdim ki, çalış, öz yerində oxu. Səsin də var, niyə aşağı kökdə oxuyursan? Biz Allahdan məzsən. Yaxşı oxuyursan, amma çalış, öz kökündə oxu. Bura gələndə də səsini düzəlt dincərginə. Çünki bu səs meyarıdır. Xanəndənin səsi olsun gerək. Əsas biz səsli xanəndə hər şey oxuya bilərsən. Mən sən gücüvə belədəm, amma ki, gözəl oxudun, səliqə ilə. Onu Cabbar oxuyub da, bu səsinifi. Təbrik edirəm. Gələn çıxışlarda bunu nəzərə al yine. Və 9 balla dəyərləndirdi. Mələk xanım, 9 bal. Sərvər mənim. Mən də Sərxana təşəkkür edirəm ki, belə qədim təsnifləri ortalığa çıxartdı, oxudu və gözəl oxudu. Və Vamik müəllim dedi, bu Cabbar Qaryağdıoğlu'nun təsnifi idi və onun ifasından bizim böyük bəstəkarımız Fikrət Əmirov bunu Kürd Ovşarı simfonik muğamında işlətmişdi. Və görünür bu müsabiqənin gözəlliklərindən biri də odur ki, bu qədimlərə də bir baş vururuq. O qədimlərdən olan o gözəllikləri də bu cavan ifaçılar bizi görüşdürür o qədimi təsniflərlə. Ona görə ən yüksək qiymətimizi verir. 9 bal. Çox sağ olun. Səkinə xanım. Mən də razıyam. Vamik müəllim fikri ilə çalış ki, muğamları öz yerindən ifa olunsun. Amma seçimin düzgün idi. Ümumiyyətlə sənin repertuar seçimin mənim xoşuma gəlir. Çalışırsan ki, oxunmayan təsniflərə, oxunmayan xalq mahnılarına, muğamlara müraciət eləyəsən. Bax, bu sənin ən yüksək keyfiyyətlərindən biridir. Təbii ki, mən də səndən irəlidə daha gözəl çıxışlar gözləyirəm. 9 bal. Və 9 bal. İlqar mənim. 9 balla yekunlaşırıq. Beləliklə nəticə etibarilə 45 balla sizi təbrik edirik və gözləmə otağına bu alqışların sədasıyla yola salırıq.